Azərbaycanda koronavirusa yoluxanların karantin müddəti azaldılır. Asavropa Birliği.com haber verir ki, bu barədə Səhiyyə Nazirliyi İcbari Tibbi Siğorta Üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi birgə məlumat yayıb. Qeyd olunub ki, son zamanlar dünya ölkələrində SARS-CoV-2 virusunun Omikron ştamının yayılması halları müşahidə olunur. Ümumdünya Səhiyyə Təşkilatı ölkələri xəstəliklə aparılan mübarizə tədbirlərini yenidən baxmağa çağırır. Bu baxımdan yeni ştamın spesifik xüsusiyyətləri nəzərə alınaraq test strategiyaları, karantin müddətləri, xəstələrin müşahidə və müalicə metodlarında dəyişikliklər olunur. Beynəlxalq təcrübəni və mövcud elmi araşdırmaların nəticələrini nəzərə alaraq SARS-CoV-2 qısır test nəticəsi müsbət olan şəxsləri və onların müəyyən olunmuş sıx təmaslarının təcrid müddəti ölkəmizdə 24 yanvar 2022-ci il tarixindən etibarən 14 gündən 7 günə azaldılır. Omikron mutasiyasının genetik xüsusiyyətlərini nəzərə alaraq vətəndaşlarımızdan səhiyyə qurumlarımız tərəfindən müəyyən olunmuş virusa yoluxma riskini azaldan göstərişlərə əməl etmələri xahiş olunur. Maska taxın, tez-tez əllərinizi yuyun və ya antiseptik vasitələrdən istifadə edin, fiziki məsafə saxlayın, insanların sıx toplaşdığı yerlərdən uzaq durun, vaksin olunun. Virusa yoluxduğunuz halda özünüzü ailə üzvlərinizdən mümkün qədər təcrid edin, təcrid olduğunuz yeri tez-tez havalandırın, gün ərzində 2 dəfə bədən hərarətinizi ölçün, bolmayın. Qəbul edin, yataq rejiminə riayət edin, hərarət yüksəldiyi zaman qızdırma salıcı dərmanlardan istifadə edə bilərsiniz, 5 gündən çox müddətdə idarə olunmayan yüksək qızdırma sizi narahat edərsə. Asma ailə həkiminə məlumat verin, ev şəraitində antibiotik, antiviral, hormonal, immunitet artırıcı müalicələrdən və venadaxili mayələrin köçürülməsindən uzaq durun, qonşunun, qohumun, tanışın tövsiyəsinə əsasən dərman qəbul etməyin. Orta tip işçilərinin tövsiyəsinə əsasən müalicə olunmayın. Unutmayaq ki, vaksinasiya virusun istənilən mutasiyası ilə mübarizədə ən effektiv vasitə olaraq qalır. Vətəndaşlarımızı gücləndirici doza ilə vaksin olunmağa çağırırıq.